Salam, hər vaxtınız xeyirli olsun, dəyərli tamaşaçılar. Verilişimizin növbəti sayında xoş gördük hər birinizi. Hər zaman olduğu kimi bugün də studiyada tək deyilik, qonaqlarımız da var və istərdim qonaqlarımızı sizə təqdim edeyim. Naxçıvan Muxtar Respublikası Gənclər Fondunun əməkdaşı Sübhan Rəhimli və iki fəal gəncimiz də var, onları da tanıyaq. Buyurun. Təbrizə Bağırova. Kazımov Hüseyin. Hər birinizi xoş gördük studiyamızda. Sübhan müəllim, istərdim ilk olaraq uğurla davam edən gənclər siyasətindən danışaq. Çünki gənclər cəmiyyətin aparıcı bir qüvvəsidir və dövlətimiz tərəfindən gənclərə xüsusi qayğı ilə yanaşılır. İlk olaraq bu barədə danışaq. Gənclər gələcəkdir. Hər bir dövlət də məntiqi olaraq öz gələcəyinə yatırım eləyir. Və Azərbaycanda da gənclərə son illər göstərilən diqqət göz qabağındadır. Buna misal olaraq Azərbaycanda gənclər siyasəti haqqında qanun qəbul edilib, proqramlı şəkildə tədbirlər həyata keçirilir və gənclər siyasətini müəyyən edən proqramlar, konkret dövlət proqramları qəbul edilib və gənclər siyasəti ilə məşğul olan qurumlara bu istiqamətdə tapşırıqlar verilir, onlar da öz fəaliyyətlərini davam elətdirirlər. Və bu proqramların nəticəsi olaraq Azərbaycan gəncliyinin son zamanlar dünyada özünü göstərməsi əyani şəkildə sübut olunur. Yəni, əvvəlki illərlə, məsələn, 10 il əvvəllə müqayisədə bariz şəkildə görünür ki, artıq proqramın nəticələri öz meyvələrini verməyə başlayır. İstər yəni, dövrün tələbi olaraq virtual aləmdə, istərsə də fiziki olaraq Azərbaycan gəncləri artıq belə deyə bilərik ki, aparıcı gənclərdəndir dünyada deyə bilərik. Həm xaricdəki universitetlər, təhsil və yaxud əyləncə sektoru, bütün sektoru ələ alsaq, son 10 ildə həqiqətən bir canlanma olduğu əyani şəkildə müşahidə olunur. Bəli, ötən ilin yekunları ilə bağlı danışmaq istərdim. Bu dövr ərzində fond tərəfindən hansı tədbirlər keçirildi? Bəli, Naxçıvan Muxtar Respublikasının Gənclər Fondu da məhz gənclər siyasətinə uyğun olaraq gənclər sahəsindəki işlərini davam elətdirir. Bu il bizim üçün, tək bizim üçün yox, ümumiyyətlə dünya üçün fövqəladə bir il oldu. Və bu ilin başında, 2020-ci ilin əvvəllərində biz fiziki olaraq tədbirlərimizi davam elətdiririk. Amma birdən-birə dünyanı sarsan pandemiya bəlası deyək artıq biz ona, fondun da fəaliyyətini nisbətən məhdudlaşdırdı və fiziki fəaliyyətdən biraz imtina edib daha çox onlayn şəkildə fəaliyyət göstərdi. Bəli, onlayn tədbirlər və bu istiqamətdə əlimiz çatdığı qədəri ilə və Naxçıvan Muxtar Respublikasının bütün gənclərinə çalışdıq çataq, onların müxtəlif təlimlər, webinarlar, bu istiqamətlərdə onlayn bilik yarışları, yaradcılıq müsabiqələri, bu istiqamətlərdə hər zaman çalışdıq gənclərimizə çataq və pandemiyanın yumşalması ilə əlaqədar yenə izolyasiya tədbirlərinə uyğun olaraq fiziki fəaliyyətimizi də bərpa etdik və xüsusən bu il Cənab Prezident tərəfindən könüllülər ilə elan olunması ilə əlaqədar könüllülərlə bağlı işlərimiz daha çox oldu. Könüllülərin birlik həftəsi, könüllülər kuboku, könüllülərin quest yarışı, bu kimi yarışlar həyata keçirdik və ilin sonlarına doğru isə bildiyimiz kimi vətən müharibəsində qalibiyyətimizdən sonra biz də onunla bağlı bir neçə tədbir həyata keçirdik. Bu tədbirlərdə Muxtar Respublikada fəaliyyət göstərən fəal gənclərin mükafatlandırılması mərasim oldu və biz burada xüsusilə diqqətə çatdırmaq istəyirəm ki, qazilərimizi də dəvət elətdirmişdik, onların da əməyini belə deyək, bir nəbzə də olsun mükafatlandıra bildiksə nə xoş bizə. Bəli, istərdim elə vətənpərvərlik mövzusuna da toxunaq. Çünki əldə edilən qələbənin əsasında vətənpərvər gənclər təşkil edir. Təbii ki, bu sahədə bir sıra tədbirlər həyata keçirilir. Bəs fond tərəfindən hansı addımlar atılır bu sahədə? Bəli, 27 sentyabrdan etibarən Müzəffər Azərbaycan Ordusu torpaqlarımızın azad olunması əməliyyatına başladı. Əməliyyatlar başladığı gündən xüsusən cəbhədəki müharibə ilə yanaşı, eyni zamanda artıq dövrün reallığı olaraq bir virtual müharibə də var. Bəli. Və gəlin qəbul edək ki, bu son müharibəyə qədər oponentimiz hər zaman virtual müharibədə bizdən üstün olmuşdu. Hər zaman dünyaya daha çox, belə deyək, fake xəbərlərini çatdırmaqda bizdən uğurluydular. Amma bu 27 sentyabrdan sonra, məsələ bayaq bəhs elədiyim proqramların nəticəsi olaraq, Azərbaycan gəncliyinə bir, belə deyək, özünü göstərmək üçün meydan... Təkan verildi. Bəli, təkan oldu. Bir meydan açıldı ki, Azərbaycan gənci də özünü göstərsin. Və biz virtual müharibədə fiziki müharibədə olduğu kimi qalib gəldik də deyə bilərik. Muxtar Respublika Gənclər Fondu da müharibə başladığı ilk gündən etibarən təbliğat işlərini, xüsusən məlumatların doğru çatdırılması,
fake məlumatlara vətəndaşlarımızın, xüsusən gənclərimizin inanmaması üçün əlindən gələn elədi. Bu istiqamətdə onlarla poster, video çarx hazırlandı və bunlar bizim sosial şəbəkələrimizin hamısında əyani şəkildə görülür və bizim sosial şəbəkələrimiz bu istiqamətdə çox yaxşı 44 günlük müharibədə çox yaxşı fəaliyyət göstərdi və bundan sonra da həmin azad olunmuş torpaqların tanıdılması ilə bağlı olaraq da fəaliyyətini davam elətdirəcəkdi. Və xüsusən oradakı belə deyim, tarixi abidələrin necə vandalizmə məruz qalması, onların məhv edilməsi, yaşayış məntəqələrinin birmənalı şəkildə məhv edilməsi reallıqlarını biz də çalışdıq ki... Bu da düşmənə nə qədər aciz olduğunu göstərir. Bəli, bəli. Məsələn, əgər oranı məskunlaşmaq üçün nəzərdə tutulubsa, niyə oralarda heç bir yaşayış məntəqəsi salınmır? Əksinə, barbarcasına onların hamısı məhv edilir. Bu reallıqları, təbii ki, Azərbaycan gənci bunları bilirdi, amma təbliğatın hər zaman önəmi var və bunları mütəmadi olaraq məhz də müharibə dövründə çatdırmaq bir məcburiyyətdir, bir borcdur. Əziz tamaşaçılar, istərdim söhbətimizi gənclərlə davam etdirək. Hüseyn, sən ilin gənci seçilmisən və bildiyimə görə bir çox tədbirlərdə iştirak eləmsən. Bizə biraz fəaliyyətindən məsələ. Deməli, mən dediyiniz kimi ilin fəal gənci seçilmişdim. Mart ayı 2020-ci ildə artıq mən Naxçıvan Muxtar Respublikası Gənclər Fondunun könüllüsü olaraq fəaliyyətə başladım. Əvvəllər də əslində olsa könüllü fəaliyyət olmuşdu. Sadəcə o zamana kimi, necə deyim, ətrafım çox məhdud olduğu üçün məlumatsız idim bir qədər. Artıq ətraf genişləndikdən sonra, yəni bu barədə məlumat aldıqdan sonra mən də könüllü fəaliyyətinə başlamaq istədim. Və mart ayından bu yana həqiqətən də bir çox tədbirlər oldu. Yəni çalışdığım qədər, bacardığım qədər mən də iştirak etməyə çalışdım. Yəni buna aid olaraq, yəni qısaca fondun keçirdiyi yəni intellektual yarışlar, müəyyən təlimlər və əlavə tədbirlər də yəni, nümunə gətirmək olar. Könüllərin Birliyi həftəsində demək, vətənimiz devizi altında biz Heydər Əliyev Müzeyinə, Xatirə və Bayraq Müzeylərinə getdik. Yəni, orada olan tariximizlə tanış olduq. Eyni zamanda fondun təşkilatçılığı ilə keçirən kitab müzakirələrində də iştirak etmişəm. Buna aid olaraq İsmail Şıxlının Dəli Kür romanının və Cəlil Məmməqquluzadənin Anamın kitabı piyesi kitablarının müzakirələrində iştirak etmişəm. Eyni zamanda intellektual yarışlardan da heç geri qalmadım. Çünki artıq bu mənim həyat tərzimə çevrilibdir həqiqətən də. Naxçıvan Muxtar Respublikası Gənclər Fondu 14-18 sentyabr tarixləri arasında könüllülərin dostluq kubokunu keçirmişdi və biz də Naxçıvan Muxtar Respublikası Gənclər Fondunun könüllüləri olaraq bu yarışda birinci yerə layiq görülmüşdü. Kubok və diplom və qiymətli hədiyyələrlə mükafatlandırılmışdıq. Eyni zamanda 22 sentyabrda Gənclərin Asuda Vaxtının səmərəli təşkili üçün gənclərin bilik, məntiq və fiziki güclərinin nümayişi uğrunda gedən Batıbat yaylağında baş vermiş Könüllülərin Dostluq Kuboku adlı kves yarışında da iştirak etmişik və komandamız burada da birinci yerə Naxçıvan Muxtar Respublikası Gənclər Fondu könüllüləri olaraq birinci yerə layiq görülmüşük və 2020-ci ilin mənə ən böyük uğuru da Naxçıvan Muxtar Respublikasının ictimai həyatında iştirak etdiyim tədbirlərdə fəaliyyətimə görə ilin fəal gənci mükafatı ilə mükafatlandırıldım. Yəni bu da mənim 2020-ci ildəki ən böyük uğurumdur deyə bilərdim və bacardığım qədər bundan sonra da artıq Naxçıvanın, ölkəmizin, Azərbaycanın istər ölkə daxilində, istərsə bütün dünya ərazisində artıq tanınması, onun irəli getməsi üçün əlimdən gələn hər şey edəcəm. Bəs Təbriz, sən hansı tədbirlərdə iştirak eləmişsən? İlk öncə qeyd eləmək istəyərdim ki, 2018-ci ildə həyata keçirilən ilk dəfə Naxçıvan Muxtar Respublikasında Naxçıvan Gənclər Fondu tərəfindən həyata keçirilən könüllülük proqramında iştirak edən ilk könüllülərdən olmuşam. Proqramı uğurla başa vurmuşam. Proqram çərçivəsində Gənclik Naxçıvanda düşərgəsində iştirak eləmişəm ki, bu düşərgədə Bakıdan gələn fəal 100 gəncin iştirakı nəzərdə tutulmuşdu və biz tərəfimizdən həmin gənclərin Naxçıvanla tanışlığı təşkil olunurdu. Nə xoş bizə ki, Naxçıvanımızı tanıtmaq üçün könüllülük çərçivəsində Naxçıvan Muxtar Respublikası Gənclər Fondunun dəstəyi ilə belə bir layihədə iştirak etmişdik və bu gün də əlaqələrimiz həmin gənclərlə mövcuddur və Naxçıvanımızın tanıdılmasında yenə də müəyyən imkanlar bizə təqdim eləyir. Bundan əlavə, digər intellektual oyunlarda, kitab müzakirələrində, eləcə də digər həyata keçirilən təlim və layihələrdə iştirak etmişəm. Bir çox təlimləri, layihələri misal göstərə bilərəm. Amma ən çox iştirak elədiyim... Belə deyək, daha çox sənin üçün yadda qalan hansı tədbirlər? Mənim üçün daha çox yadda qalanlar intellektual oyunlar olubdur ki, elə könüllərin...
Dostluq Kuboku yarışması, eləcə də Kves yarışması, bunlar mənim üçün əvəz olunmaz yarışmalar olubdu. Çünki intellektual cəhətdən daha çox o yöndən olan yarışmalar mənə daha çox stimul verir və motivasiyalandırır. Buna görə də daha çox həmin tədbirlərə üstünlük vermişəm. Qeyd elədiyim kimi, 2018-ci ildə könüllülük layihəsində iştirak eləmişəm. Könüllülük haqqında məlumat vermək istəyərdim ki, könüllülük bir dəyərdir. Könüllülük 5 dekabr tarixində bildiyimiz kimi könüllülər günü kimi qeyd olunur. Bu da BMT-nin birbaşa sərəncamı ilə həyata keçirilir. Ümum dünyada 5 dekabr könüllülər günüdür. Qeyd etmək istəyərdim ki, könüllülük proqramı çərçivəsində, könüllülük çərçivəsində biz komanda işini, bir növü empatiya duyğusunu daha dərindən sezmiş oluruq. Bu da bizə böyük bir dəyər verir. Eyni zamanda könüllülük maddiyatsız həyata keçirilən bir fəaliyyətdir və bu bizim mənəvi cəhətdən bir rahatlıq tapmağımıza, eyni zamanda digər insanlar üçün faydalı olmağımıza gətirib çıxarır. Həmçinin qeyd eləmək istəyərdim ki, könüllülük 2020-ci ildə Cənab Prezidentin sərəncamından Könüllülər ili elan olundu. Könüllülər ili çərçivəsində də biz bir çox layihələrdə iştirak elədik, təlimlərdə iştirak elədik. Eyni zamanda biz könüllülüyün ən bariz nümunəsini Vətən müharibəsində gördük ki, könüllü şəkildə cəbhəyə yollanan, könüllü şəkildə cəbhə üçün öz yardımını əsirgəməyən insanlar üzə çıxdı. Və bir şeyə qeyd eləmək istəyərdim ki, bizim könüllü yoldaşlarımızdan biri də arxa cəbhədə olmasına baxmayaraq ön cəbhəyə yollandı, Ruhid İslamlı. O da şəhidlik zirvəsinə ucaldı. Bu da gənclərimizdə olan vətənpərvərlik duyğusunun könüllü şəkildə vətəni sevdiyini və vətən üçün öz şirin canını qurban verməsini göstərən əsas faktorlardan biri idi ki, gənclər hər zaman vətən üçün hər şeyə hazırdılar. Öz gözəl karyeralarını, öz işıqlı gələcəklərini vətənin işıqlı gələcəyi üçün fəda eləməyə hər zaman hazırdır. İkiniz də hələ gəncsiniz və qarşıda çox böyük bir zaman var və qarşıdakı karyeranız haqqında nələr fikirləşirsiniz? Mən eyni zamanda qeyd etmək istəyirəm ki, Naxçıvan Dövlət Universiteti Tibb Fakültəsinin müalicə işi 5-ci kurs tələbəsiyəm. Mənim təbii ki, qarşıda uzun bir yolum var, yəni necə deyərlər, hər şey humanitar peşədir, yəni tibb istənilən anda, istənilən addımda insanlar üçün çalışmaqdır. Mənim də təbii ki, uzmanlıq və əgər mümkün olarsa daha yüksək hədəflərim vardır və çalışacağım ki, bu hədəflərə mən daima irəliyim. Mənim karyeramın əsas yəni, dönüş nöqtəsi necə deyərlər, hər şey vətən üçün, yəni deviz altında necə deyim, belə o şüarla hər şey edəcəm. Əlbəttə ki, bir gün ola bilər, xaricdə yüksək təhsilimi davam elətdirə bilərəm, ancaq yenə də istər-istəməz insan öz vətəni üçün çalışmaq daha xoşdur. Necə də deyildiyi kimi, gəzməyə qərb ölkə, ölməyə vətən yaxşı. Və çalışdığım qədər hər şeyi Azərbaycan üçün edəcəm, yəni vətən üçün çalışacağım. Kariyeramı da bu istiqamətdə qurmağı düşünürəm. Süpa müəllim, Gənclər Mərkəzində ekologiya və sosial könüllülük proqramı uğurla bitirmiş gənclərlə görüş keçirildi. İstərdim həmin tədbirin mahiyyəti haqqında məlumat verərdiniz. Bəli, bizim fəaliyyət istiqamətimizin əsas tərkib hissələrindən biri olan könüllülükdür. Könüllülük əslində Azərbaycan xalqının adət-ənənələrində mövcuddur və gənclərimizin qeyd elədiyi kimi müharibə dövründə o aydın şəkildə ortaya çıxdı. Könüllü şəkildə cəbhəyə göndərilən yardımlar. Əslində dövlət qurumları tərəfindən könüllülük proqramlarının həyata keçirilməsi Azərbaycan xalqının özündə olan könüllülük hisslərinin, adət-ənənələrinin bir növ proqram halına salınması tətbiqidir. Və bizim də bu istiqamətdə 3 könüllü istiqamətimiz var. Fond könüllüləri, ekologiya könüllüləri və sosial könüllülər. Ekologiya könüllüləri Təbii Sərvətlər və Ekologiya Nazirliyi ilə birgə, sosial könüllülük isə Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi ilə birgə həyata keçirilir. Bu pandemiya dövründə həmin könüllülərin fəaliyyət müddəti çox uzandı pandemiyaya bağlı olaraq və bunu da qeyd etmək istəyirəm ki, pandemiya dövründə könüllülüyün əslində nə qədər əhəmiyyətli bir şey olduğu ortaya çıxdı. Çünki fəaliyyət istiqamətimizə baxsaq, sosial könüllülərin davamlı olaraq tənha ahılları və tənha ahılların bu pandemiyada əsas belə deyək də, təhlükə qrupunda olduqlarını nəzərə alsaq, davamlı onları ziyarəti, onların diqqət və qayğıdan kənarda qalmaması üçün hər şey elədilər. Bəli, bu həftə çərçivəsində də biz bu könüllülərimizin məzuniyyət tədbirlərini
həyata keçirdik. Həm ekoloji könüllülərinin, həm də sosial könüllülərin. Burada bir şey xüsusi qeyd etmək istəyirəm. Artıq tələbləri nəzərə alaraq, biz sertifikatlarımızın dilini belə dəyişdik deyə bilərik də. Orada öz dilimizlə yanaşı, Azərbaycan dili ilə yanaşı, artıq sertifikatlarımızın bir qismi də ingilis dilində təqdim edilir. Bu, məhz gənclərdən gələn tələb sayəsində oldu. Çünki bizə olan müraciətlərdə artıq xüsusən sosial könüllülük proqramının xaricdə təhsil üçün müraciət edən tələbələrdə müraciət olunan universitet tərəfindən gənclərin qarşısına tələb qoyulur ki, sosial sahədə fəaliyyətinin uzun olmağı gərəkir. Və bu, sosial könüllülüyü daha da irəli aparacaq deyə düşünürəm. Həmin tədbirlərdə biz hər iki könüllülük layihəsindən 20-yə yaxın gənci məzun etdik və bundan əvvəl isə artıq onlayn şəkildə qeydiyyat keçidləri açaraq yeni məzuniyyət, yeni gəncləri cəlb eləmişik. Onların da həmin tədbirlərdə məzun olan könüllülərlə yanaşı yeni könüllülərin də qəbul tədbirini həyata keçirdik və bundan sonra yeni sosial və ekoloji könüllülər fəaliyyətlərini davam etdirəcəklər. Qarşıdakı aylarda necə, hansı tədbirlər keçiriləcək və gəncləri nələr gözləyir? 2021-ci il üçün də belə deyim ki, gənclərimizi həqiqi mənada Gənclər Fondu tərəfindən sürpriz tədbirlərdə gözləyir. Bununla bağlı demək istəyirəm ki, gənclərimiz hazırlıqlı olsunlar, yəni fondun tədbirlərində yaxından iştirak eləsinlər və 2021-ci il üçün bizə tapşırıq olaraq gələn dövlət proqramları var. O dövlət proqramlarının həyata keçməsi məsələsi qarşımızda tapşırıqdır və yeni kreativ tədbirlərin həyata keçirilməsini planlaşdırırıq və gənclərimizi, belə deyim, stimullaşdıracaq, onlarda gələcək kariyeralarına, ixtisaslarına həvəs yaradacaq yeni mükəmməl tədbirlər planlayırıq. Nəzərdə tuturuq ki, Naxçıvanda təhsil alan tələbələrin stimullaşdırılması məqsədi ilə Gənclər Fondu təqaüdü proqramı nəzərdə tuturuq. Ümid edirik, bu proqram təsdiqlənəcək və biz onu gənclərimizi stimullaşdırmaq üçün o tədbirimizi, o proqramımızı həyata keçirə biləcəyik. Burada dünyadakı digər təqaüd proqramlarında tələb olunan kvalifikasiyalar, şərtlər nədirsə, biz də onlara uyğun yerli şəraiti nəzərə alaraq bir proqram həyata keçirməyi düşünürük. Ümid edirəm, bu bizim gənclərimizdə yeni bir stimul yaradacaq, ixtisaslarını, peşələrini daha yaxşı öyrənmək və həqiqətən Azərbaycan adını xaricdə daha yüksəklərə çatdırmaq üçün. Bəs gəncləri fondda könüllü olmağa nə cəlb edir? Bəli, gəncləri fondda könüllü olmağa, eyni zamanda fondun tətbiq etdiyi proqramlarda könüllü olmağa cəlb edən bir çox səbəb var. Bunların ən başlıcalarından biri sosiallaşmaqdır. Məsələn, yeni vərdişlərin öyrənilməsi, bizim layihələrdə iştirak sayəsində gələcəkdə kariyera planlamasında uğurların əldə edilməsi. Məsələn, bizim bir estafet İctimai Gənclərin İctimai Birliyi tərəfindən həyata keçirilən Wikipedia könüllüləri layihəmiz var. Məsələn, bu sahəyə qoşulan gənclər gələcəkdə əgər akademik kariyera planlayırlarsa, bunda çox uğurlu qaynaqlardan necə istifadə edəcəklərinə kimi öyrənə bilərlər. Bundan başqa sosial sahədə olsun, ekologiya sahəsində gələcəkdə fəaliyyət göstərəcək gənclər üçün tələbə vaxtından vərdişlərin öyrənilməsi çox önəmlidir. Praktiki bilgilər həddindən artıq önəmlidir. Məhz bu dediklərimin təsdiqi olaraq biz Ədliyyə Nazirliyi ilə birgə simulyasiya prosesini həyata keçirdik hüquq tələbələri arasında. Hüquq nəzəri bir məsələ olduğu kimi, ondan bəlkə də daha çox praktiki bir məsələdir. Yəni, siz bütün qanunları, belə deyək, kitablarda yazıldığı kimi tətbiq eləyə bilməzsiniz və yerli şəraitə bir növ uyğunlaşdırmaq lazımdır, qanunu pozmamaq şərti ilə. Və gənclər də ədliyyə sahəsində gələcəkdə fəaliyyət göstərəcək gənclər də hüquq fakültəsinin tələbələri bu simulyasiya prosesində iştirak elədilər. Məhkəmə prosesinin necə aparılması prosesi çox önəmli bir prosesdir və onu, belə deyək, tələbə vaxtı öyrənmələri praktiki bilgi baxımından çox önəmlidir. Bax, siz bir gənc kimi buradan bizi izləyən gənclərə tövsiyələriniz nələrdir? Buradan bizi izləyən gənclərə tövsiyələrim ola bilər ki, hər zaman, yəni, təkcə elmdən kifayətlənməsinlər, sosial cəhətdən də özlərinin inkişafı üçün müəyyən şeyləri həyata keçirsinlər, özlərinə hər zaman stimul versinlər və
Gənclər Fondunun elə layihələrində fəal iştirak edib, özlərini gələcək üçün həm də sosial cəhətdən yetişdirsinlər. Həmçinin bir də qeyd etmək istəyərdim ki, mən Naxçıvan Dövlət Universitetinin Tələbə Elmi Cəmiyyətinin sədriyəm və bu yöndən də tələbələrə məsləhət verə bilərdim ki, hər zaman yəni, yalnız sosiallıqla da kifayətlənməsinlər, elmi işlərlə gələcəyə, necə deyim, bizim ən böyük yatırımımız yazdığımız məqalələr ola bilər ki, gələcəkdə bunları kimlərsə oxuyacaq və ondan bəhrələnəcək. Ona görə də həm sosial, həm də elmi cəhətdən özlərin yetişdirməyi, hər zaman hər şeyi maddiyyatla yox, mənəviyyatla ölçməklərini. Bir də qeyd etmək istəyərdim ki, Atatürkün bir sözü var, deyir, peşəsini ən yaxşı edən, vətənini ən çox sevən insandır. Və bugün oxuduqları peşələrini ən gözəl şəkildə həyata keçirdib, ən gözəl şəkildə biliklərə, bacarıqlara yiyələnib, özlərini gələcək üçün, vətən üçün ixtisaslı kadr kimi yetişdirməklərini xahiş edərdim. Mən də gənclərə bunu məsləhət görərdim ki, Təbrizə xanım da qeyd etdiyi kimi, yalnız təhsil yönümlü deyil, eyni zamanda sosiallaşmaq. Sosiallıq insan üçün hər şeydir. Yəni, sosial mühitdən təcrid olmuş bir insanın istər-istəməz kariyerasında da artıq qırıqlıqlar meydana çıxacaqdır. Və sosiallaşmaq həqiqətən bu qırıqları bir növü sıradan çıxartmaq şərtindədir. Və eyni zamanda yəni, özüm də onun bir iştirakçısı olaraq Naxçıvan Muxtar Respublikası Gənclər Fondunun könüllülərinə qoşulmağı da yəni, hər bir gəncə məsləhət görərdim. Həqiqətən, yəni, oradan insan həm istər kariyera cəhətdən, istər də digər sosial cəhətdən hər şey qazanır, bir çox şey qazandırır insana. Hüseynin də dediyi kimi, tədbirlərin, sosiallığın, eyni zamanda könüllülüyün bizə verdiyi, necə deyim, o stimulu, motivasiyanı kariyerada, gələcək planlamada təsirli olduğunu hiss etmişəm. Əvvəllər mən oxuyurdum, amma sosiallığım zəif idi. 2019-cu ildə Əlaçı tələbə nominasiyasına layiq görülmüşəm, amma bir növü insanlarla, komanda ilə işləməkdə əziyyət çəkirdim. Naxçıvan Gənclər Fondunun könüllüsü olduqdan sonra bu zəifliklərim tədricən aradan qalxdı və artıq insanlarla birbaşa ünsiyyət qura bilir, müəyyən məsələlərdə artıq özümü ifadə edə bilirdim. Qeyd etmək istəyərdim ki, bundan sonra 2020-ci ildə mən fəal gənc nominasiyası ilə təltif olundum və bu da deyə bilərəm ki, Gənclər Fondunun mənə verdiyi ən böyük töhfə idi. İkinizə də uğurlar arzu edirəm. Əziz bu noktada artıq verilişimizin sonuna yaxınlaşırıq. Son olaraq qeyd etmək istədiyiniz bir şey varsa, buyurun. Mən öz adımdan və Muxtar Respublika Gənclər Fondu adından sizə təşəkkürümü bildirirəm dəvətiniz üçün və buradan gənclərimizə də üzümü tutub demək istəyirəm ki, tək Muxtar Respublika Gənclər Fondunun yox, ölkəmizin hər yerində fəaliyyət göstərən, gənclər sayəsində fəaliyyət göstərən qurumların könüllüsü olmaq onlara çox şey qatacaqdır və onun əyani sübutu olaraq bugün iki gəncimiz bizim sizin verilişin qonağıdır və onların nümunəsində bütün gəncləri sosial olmağa, fəal olmağa dəvət edirəm. Təşəkkür edirəm. Mən də dəvətiniz üçün öz təşəkkürümü bildirirəm. Həmçinin gənclərimizə də işlərində uğurlar arzu edir. Onları layihələrə dəvət edirəm və düşünürəm ki, artıq bizim layihələrimiz daha geniş olacaq. Bizim Tələbə Elmi Cəmiyyətinə Naxçıvan Gənclər Fondu arasında müəyyən layihələr artıq düşünürük və Qarabağ məsələsinin həll olunması artıq müəyyən layihələrə cığır açacaq deyirəm ki, bu da bizim əlaqələrimizi genişləndirəcək. Təşəkkür edirəm. Mən də öz adımdan sizə dəvətiniz üçün təşəkkürlərimi bildirirəm və bayaq da qeyd etdiyim kimi gənclərə daim sosial olmağı, sosial qalmağı məsləhət görürəm. Çünki hər bir uğurun başlanğıcı sınamaqdır. İnsan sınaya-sınaya əlbət məqsədlərinə bir gün çatacaqdır. Siz də sınayın, bəlkə məğlub ola bilərsiniz, bəlkə büdürüyərsiniz, lakin hər yıxılmaq sizi ayaq üstə daha möhkəm saxlayacaq. Hər kəsə, mən də gənclərə və öz həyatlarında, kariyeralarında və sosial mühitlərində uğurlar arzu edirəm. Belə, əziz tamaşaçılar, bir daha xatırladım ki, qonaqlarımız Naxçıvan Muxtar Respublikası Gənclər Fondunun əməkdaşı Sübhan Rəhimli və iki fəal gəncimiz idi. Hər birinizə gəldiyiniz üçün təşəkkür edirəm. Belə, əziz tamaşaçılar, biz sizinlə növbəti buraxılışımıza qədər sağollaşırıq. Sağ olun, özünüzə yaxşı baxın.